Son zamanlar Azərbaycan və İran arasında başlayan gərginlik artmaqda davam edir. Bəzi vətəndaşlar bütün proseslərin gedişatına məlumatlı olsa da, bəziləri xəbərsizdir. Kanal 13 olaraq məhz bu mövzuda Bakı şəhəri hadisə arasında sorğu keçirdik. Sizcə, Azərbaycan və İran arasındakı gərginliyin artmasının səbəbi nədir? Erməni kömək edir İran. Nəsə İran erməni yetkir də, biz istəmir. Ermənistana silah göndərir. Bəs onun Allaha qayılığı, müsəlmanlığı, qıldığı namazları, getdiyi məkidləri niyə yadlarından çıxardılar? Axı biz Azərbaycanlı müsəlmanıq, hamımız müsəlman əhliyik. Allah-u Teala bizi bərabər yaradıb. İran müsəlman ölkəsidir. İran görək belə işlərə qarışmasın. Azərbaycanla dost ölkə olub həmişə. Dost ölkəni də saxlamaq lazımdır. Belə şeylərə uymaq lazımdır. Sizcə bu İranın Azərbaycan üzərindən o Ermənistana silah yardım etməsi məsələsinə necə baxırsınız? Cəmaat bununla mən çox pis baxıram. Çox pis baxıram. İran vəbşi məsələyə qarışmamalıdır. Sizcə səbəb nədir Azərbaycanla İranın münasibətlərinin gərginləşməsinin səbəbi? Səbəbi ermənilərdir balam. Başqa bir yol görmürəm. İran öz özünü biabır edir. Oyna o öz özünə nəsə biz qazanmız heç nə İran. Daha bu çox böyük səhvlər idi. İrandır da, indi azərbaycanlıları təliblər qabağa. Yəni səbəb budur ki, adını da qoyublar erməniləri azərbaycanlılarınızı şöbəkdən. Azərbaycanlılar diqqətli olmalıdır ki, düşmənə silah vermək lazımdır, benzindir, nə bilim nədir, köməkliyə eləməyə ehtiyac yoxdur. Bunları düzgün eləmirlər, ermənilərə tərəf çıxıblar, özə deyirlər ki, güya ki, bizə Siriya silahlar verir, adamlar verir. Ancaq hamısı yalandır. O İranın da oraya kömək eləməyə, znaçı bizə düşmən çıxdılar. Kör-kör gördü. Açıq-aşkar görmürəmiz. Mənim fikrimcə budur ki, bilmirəm necə düzgün olar. Mən elə bilirəm ki, bu necə sakitləşirsə, elə yenə də qalxacaq yenə erməni. Onun arxası güclüdür, çox güclüdür. Hər tərəfdən ona kömək gəlir. Yenə də yenə ölüm bitim olacaq. Ona görə ki, mən bilmirəm, axı elə gecə-gündüz biz onun haqqında düşünürük. Kömək gəlir, yaxşı güclü gəlir hər yerdən ona. Olmayan silahlar onda. Atıcılar, tanklar, necə, hər şey onlardadır uzadır. Necə lazım da özü davam edir də işini. Qıra-qıra gedir millətimizi, balalarımızı. Gül kimi balalar getdi həyatdan. Adam televizora baxa bilmir. İran həmişə Ermənistana dostluq münasibətlər görür. Yəqin ki, onun qara. Məncə, İran özü itirər. Azərbaycan həmişə bizim prezidentimiz hər şeyi öz yoluna qoyur. Ona qara İran özü itirər. Sizcə onlar gerçəkdən mi Ermənistana dəstəkdilər? Məncə dəstəkdilər hərəkətlərindən, hərbi təyyarələri qoymurlar öz tərəfindən uçmağa. Məncə dəstəkdilər. Hamımız müsəlmanıq. Birincisi, belə pis bir şeylərə uzaq dursaq yaxşıdır. İnşallah prezidentimiz bilir ki, nəyi necə eləmək lazımdır. Məncə biz ona güvənirik. Mən inanıram ki, yoluna qoyacaq hər bir şey. Orada da pis insanlar var ki, ortadan qızışdırırlar da. Ona görə də prezidentimiz... Sizcə İran gerçəkdən mi Ermənistana dəstəkdir? Məncə hə, bəli. Çünki nə qədər silah sursat göndərdi onlara. Peki Allah hər birinin ürəyinə iman insaf versin. Yazıqdır şəhidlərimiz, nə qədər şəhidlərimiz oldu. Allah lənət eləsin onlara da. Münasibətlər ona görə gəlir ki, Ermənistana göndərilir silah sursatlar Gürcüstan tərəfindən. Gürcüstan da onu buraxmalıyıq. Odur səbəb, başqa səbəb ola bilməz. Gətirdiyini gətirə bilməyəcəkdir, çünki Gürcüstan buraxmadı. Onun üçün də Azərbaycan ordusu öz gücünü göstərdi. Ön cəbhədə öz gücünü göstərdi və qalibiyyətini qazandı. Tək bir səbəbi görürəm, o da ki, sosial şəbəkələrdə çıxan xəbərlərdən ki, İran ermənilərə kömək edir, Ermənistana kömək edir. Yəni, elə bir şey varsa, neyə ki gərginlik? Daha da irəli gedə bilər bu məsələ. Amma şayədir, deyilmi, o tam bəlli deyil. Pis nəticə deyəndə ki, pis nəticə İran üçün ancaq ola bilər. Çünki orada 40 milyona yaxın Azərbaycanlı yaşayır. Və Azərbaycanlı durub Azərbaycanlı vuranda ölür. İran da qalxıb Azərbaycanlı nəsə eləsə, əvvəla öz şanlı ordumuz bəsdir. İkincisi də elə orada 40 milyon əhalimiz dinc duranda ölür. O da ayağa qalxacaq. Yəni ucuzdan tərəf gəndə İran olacaq. İran da qorxur ki, Azərbaycan Ermənistan kimi o biz torpaqlarında alacaqdır. Yəqin ona görə. Azərbaycan ilə güclənib ki, heç olmayan kimi. Yenə Ermənistan elədiyini onlara da eləyə bilər Azərbaycan. Tək ki, özlərini yığışdırsınlar. İranda çoxdur Azərbaycan əleyhinə olanlar. Orada Azərbaycan əleyhinə kim deyil ki, hamı Azərbaycanın ayağının altını qaşıyır.